Baxmayaraq ki, Minsk qrupuna həmsədrlik edən ölkələrin başçıları yeni bəyanatla çıxış ediblər və status quo-nun qəbul edilməz olduğunu bir daha təsdiq ediblər. Hələ ki, status quo-nu dəyişdirən konkret real addımlar atılmır. Ancaq bu qaçılmazdır. Status quo dəyişdirilməlidir. Prezident İlham Əliyev Dağlıq Qarabağ problemindən danışarkən belə deyib. Bildirib ki, status quo-nun dəyişdirilməsi işğal edilmiş torpaqlardan erməni işğalçı qüvvələrinin çıxarılması deməkdir. Nazirlər Kabinetinin 11 iyul iclasında çıxış edən Prezident İlham Əliyev korrupsiya və rüşvətxorluğa qarşı mübarizənin yaxşı nəticə verdiyindən də danışıb. Bundan başqa ölkə başçısı Azərbaycan iqtisadiyyatının valyuta ehtiyatlarının əhalinin artdığını bildirib. İlham Əliyev çıxışında ekologiya problemlərinə də toxunub. Deyib ki, iri sənaye müəssisələrinin şəhər mərkəzindən çıxarılması prosesi davam etdirilməlidir. Ölkə başçısı müxalifətin aksiyalarından da danışıb və müxalifəti satqınlıqda ittiham edib. Xalqına, öz millətinə, öz dövlətinə bu qədər yəni mənfi münasibət bəsləyən insanlara bir ad vermək olar. Milli satqınlar, xəyanətkarlar və antimilli qüvvələr. Yerli antimilli qüvvələr özünü müxalifət adlandıran, əslində anti-Azərbaycan mövqeyində dayanan, uzun illər dayanan və Azərbaycana qarşı kampaniya aparan qüvvələr, mən onlara demərəm, elementlər desəm daha dəqiq olar, ünsürlər. Bax, bunların simbiyozu birləşərək Azərbaycana qarşı çox çirkin və yalan böhtan üzərində kampaniya aparmağa başlamışlar. İlham Əliyevin fikrincə Eurovision ərəfəsində müxalifətin keçirdiyi etiraz aksiyaları sırf təbliğat xarakteri daşıyan addım olub. Prezident Eurovision'dan sonra piketləri mitinglərin keçirilməməsini də bununla əlaqələndirib. Yaxşı, Eurovision artıq qurtardı. Haradadır o piketlər, haradadır o mitinglər? Hacıbala Butalıbov. Onlara müraciət eləsin və onları 20-ci sahiyə dəvət eləsin. Eurovision növbəti dəfə nə vaxt Azərbaycanda keçirilir, biz bilmirik. Yəni, biz o qədər gözləyə bilmərik. Müxalifət liderləri isə İlham Əliyevin dəfələrlə onları vətən xaini və s. ittihamlarla mükafatlandırdığına alışdıqlarını deyirlər. Müsavat Başqanı isə Qəmbər Azadlıq Radiosuna bildirib ki, İlham Əliyevin müxalifətlə bağlı son dedikləri onun özünün və hakimiyyətinin vəziyyətinin çıxılmazlığını dərk etməsinin təzahürüdür. İlham Əliyev birinci dəfə deyil ki, bu cür çıxışlar edir. Hakimiyyətdə olduğu bütün vaxtlarda o, müxalifət haqqında, demokratik qüvvələr haqqında bu cür böhtanlar, təhqiramlı ifadələr işlədirdi. Amma bu dəfəki çıxışını mən bir qədər fərqləndirirəm. Çünki bu dəfə hiss olunurdu ki, İlham Əliyevin bu hücumları onun narahatçılığından yaranıbdır. O özü gözəl bilir ki, Azərbaycanda dəyişikliklər labüddür. Azərbaycanda hakimiyyətin, indiki hakimiyyətin dönəmi bitir. Və ona görə də bir növ həm öz ətrafına, öz komandasına mesaj vermək istəyirdi ki, narahat olmayın, heç şey, heç nə dəyişməyəcək, hər şey əvvəl kimi davam edəcək. Eyni zamanda cəmiyyətə nümayiş etdirmək istəyirdi ki, cəmiyyət dəyişikliklər haqqında fikirləşməsin. Çünki son vaxtlar ki, bir müəyyən addımlar başlayıbdı, hakimiyyət nümayəndələrindən, medianın, vətəndaş cəmiyyətinin görüşləri keçirilir, hakimiyyətlə müxalifətin görüşü olacağı barədə anonslar verilir. Bir növ İlham Əliyev cəmiyyətə nümayiş etdirmək istəyir ki, dəyişən bir şey yoxdur, hər şey əvvəl kimi qalacaq. Amma mən inanıram ki, bu cür təhqirami çıxışlar, bu cür təhqirlər nəinki İlham Əliyevə bu hakimiyyətə hörmət gətirməyəcək, onlara kömək də etməyəcək. AXCP sədri Əli Kərimli isə prezidentin dediklərini sadəlövh adamlara ünvanlanmış, məntiqdən kənar monoloq xarakterli çıxış adlandırır. Deyir, İlham Əliyevin məntiqi ilə yanaşılsa, onda bəs 2011-ci il mitingləri nədən ötürü idi? Onda ki, ölkədə Eurovision keçirilmirdi. Ona görə İlham Əliyev heç vaxt debata çıxmır ki, əgər debat olsaydı, anındaca cavabı verilərdi ki, axı biz hər zaman mitinglər eləmişik, bundan sonra da mitinglər eləyəcəyik, bəyən biz Avrovizyona qədər miting eləməmişik. Azərbaycan hökuməti hətta başladığı bu oyunu da başa çatdıra bilmədi. Bir neçə gün bundan qabaq dialoqla bağlı bir imitasiya başlamışdılar. Amma bugün İlham Əliyevin çıxışında səsləndirdiyi o ifadələr göstərdi ki, bu zehniyyətlə dialoqa gedən hökumət görsənmir ortada. Bu, Azərbaycan hakimiyyətinin yanaşmasıdır. Azərbaycanın dövlət başçısı Azərbaycan müxalifətini qeyri-milli olmaqda, az qala satqınlıqda birbaşa ittiham eləyir. Hansı əsasla İlham Əliyev özü 94-cü ilə qədər, atəşkəsə qədər Azərbaycana gələ bilməyib. İlham Əliyevin əsası Qarabağda savaşan 33 cəbhə batalyonlarını tərxis eləyib. İlham Əliyev mütəmadi olaraq erməni liderləri ilə xoş münasibətli görüşlər keçirdi. İndi hansı əsasla
özünə aid olan fikirləri bizə yönəldir.